verilince bütün şeyler evde. Əsir əllərim, ayağım, öpəcəm. Çəkilin, coşdum arağım, öpəcəm. Yanır illərdir dodağım, öpəcəm. Deyəcək dəmrə yanağım, öpəcəm. Gezəcək ildə sorağım, öpəcəm. Baxır evdən üç uşağım, öpəcəm. Qayıdıbdır Qarabağım, öpəcəm. Alınıb qeydə otağım, öpəcəm. Əridib buzları dağım, öpəcəm. Yenə islandı balağım, öpəcəm. Suya batdı kələyağım, öpəcəm. Yenidən yandı ocağım, öpəcəm. Dəmir əl gördü qucağım, öpəcəm. Bütün ölmüşdü marağım, öpəcəm. Bura qalmışdı qulağım, öpəcəm. Məni əhv elə, axanım, öpəcəm. Gəlib arxan vedayağım, öpəcəm. Şair publisist İbrahim Xudayi əsasən tənqidi şeirləri ilə tanınır. O, hazırda Səliyan şəhərində peşə liseyinin balaca bir otağında yaşayır. İbrahimin anası vəfat edir. Atası isə onu aldadıb yaşadıqları evi satır. Bundan sonra küçələrdə yaşamağa başlayan İbrahim, Səliyan icra hakimiyyəti tərəfindən bu şəraiti olmayan yataqxanaya köçürülür. Hazırda yaşıllaşdırma idarəsində çalışan müsahibimiz 286 manat maaşla həyatını qurmağa çalışır. Şairin həyatına birlikdə nəzər salaq. 22-12-1990, dekabrın 22-sində anadan olmuşam, 1990-cı ildə. Familiyam, əslən familiyam Xudayidir. Biz ata tərəfi İrandandır. Babam orada doğulub, atamın atası. Ancaq atam burada doğulub. Orada Tude partiyasının üzvü olublar. Ümumiyyətlə, demokratik insan olublar. Parti işlərində filan çox fəaliyyət göstərirdi. Vali partiyonu, tabi. Ona görə onlar həmşə təzyiqlərə məruz qalıblar. Hətta mənim babam edamdan qaça bilib. Mircəfər Pişəvəri dövründə çox əziyyət görüblər. Elə. Ancaq oradan gəlir Azərbaycana. Gəliblər Azərbaycana, buradan Xudlu kəndində məskunlaşıblar. Familiyamız da bu sovet vaxtına uyğunlaşıb Xudayini Xudayev eləmişik. Sonra dəyişdiniz mi? Yox, sonra müdaxilə eləyəmişim. Mənim ümumiyyətin şeirlərim, ilk dəfə polisti şeiri daha çox rezonans doğurdu. Azadlıq qəzeti paylaşmışdı. Ancaq ki, hardan başlayıramsa, atam bizi tərkiləyəndən sonra biz bir yataqda, qardaşım 10 günlük idi sağda, anam ortada, mən solda yatırdım, anam hərif öyrədirdi mənə belə-belə. Bizə əskərlər yaşayan çasta yaxın idi, o 1 kilometr yol olardı. Birdən zaldan cübbultu gəldi, saat olardı, 2 işləmiş filan. Anam durdu, yataq otağından çıxdı, elə çıxmağı ilə geri-geri qayıtdı. Gördüm əvvəl anam, sonra bir bıçaq boğazında, sonra bir nəfər, əskər bilmədim, zabit yoxsa əskərdi. Orta boylu belə, anama bıçaq dirəmiş ki, bəs soyun. Anama belə baxdım, gördüm, ağlayır. Krafat yatağın da altında, özür istəyirəm ifadəmə görə, dəmir karaşok var idi uşaqlar üçün. Mən onun qapağını götürüb cürmüşdüm ona. O da mənə alnıma vurmuşdu ovcu ilə. Neysə, iki gündən sonra uyandım. Elə 5 yaşım olmamışdı heç. Elə həmin həftə uyandım, gördüm, anam ağlayır başımın üstündə, yaş dəsmal əlində. Həmin həftə şeir yazmışam ilk dəfə. Oğlum getdi hərbiyə, düşməni öldürməyə. Qayıdacaqsaq salamat, qoy vətən olsun abad. İndi onunla əlaqəsi olmasa da, məndə belə təzahür edir. Rezonans doğuran şeirlərim çoxdur. Hücuma məruz qoyan şeirlər çoxdur məni. Dəfələrlə döyülmüşəm. Hücuma məruz qalmışam. Qaçaq düşmüşəm buralardan. İndi biraz sakitəşim. Mən əsasən beynimdə saxlayıram şeirləri. Demək olar ki, hamısı mənim əzbərimdədir. Bura 104 aylı yataqxanıydı. Bura əvvəllər 80-lər, 90-ların əvvəlinə qədər peşə liseyinin yataqxanası olub. Kənddən, kəsəkdən gəlib burada peşə yiyələnənlər, burada yataqxana var idi deyə hər otaqda krafat, mənim yataqda qalırdı burada. Sonradan peşə məktəb köçdü buradan, burada tərk olundu. Bura Təhsil Nazirliyinin balansındadır. Atam, anamla ailə həyatı qurdular, anamı götürdü, apardı. Burada Balıq Bazarı məhəlləsi deyilən bir yer var, orada kirayə qaldılar, mən orada həyata gəldim. 92-ci ildə isə burada Çuvanlı kəndində Finiski evlər deyilirdi, taxta evlər. Atam bizi götürüb ora apardı.
Orada da yaşadı Çöçdeyev. Ondan sonra geldi 2000'li yılda yeniden bu salyana çırayelerde gala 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 gala. Nihayet icra hakimiyeti tarafından burada iki otağı verildi bize. Ondan sonra bize Elyağa generalın tikdirdiği evlerden devirdiler. Atam aldattı beni, anam öldüğünden sonra, kardeşim öldüğünden sonra sattırdı onu cüvaçı çetti, öz yanında mezun ev dikecek. Ondan sonra dedi ki, pul kurtarıp ev dikilebilmez. Kaldım çöldü. Ve sizin dini ki dolanırsınız, neden pul kazanırsınız? Ben yaşlaştırma idaresinde işleyirim. 2007 yılda Mədəniyyət Mərkəzi var burada. Orada aktör için faaliyet göstereceğim. Ona göre de çok sağ olsun sevindiğim əllim icra başçımız. Bəs məni yaşlaştırma idarəsinə işə götürüb. Ancaq ki aktör için Mədəniyyət Mərkəzində faaliyet göstereceğim. Maaşımı yaşlaştırma idarəsinə alıram. 86 manat əmək haqqıdır. Hazırda son qalxdığı budur. Mən 96 manat kapital banka kredit verirəm. 84 manat da icra və probasiyaya dələduzluğa məruz qaldığıma görə ödəyirəm. Mənə qalır 92-93 manat bir ayda. Yox. Heç. Mən ümumiyyətlə dost tanışım yoxdur. Tanışım var, dostum yoxdur. Aktyorluqdan da Mədəniyyət Mərkəzində hər şey işgüzar səviyyədədir. Mən maaş alıram da yaşlaşdırma idarəsindən maaş alıram o üçün. Həm də orada uzun müddətdir onsuz tamaşa filan yoxdur. Elə. 10 yarısın borca çıxır. Yox, elədir ki, bizdən də bax kimlər ki yaşayıb burada, bilmirəm də kim yaşayıb. Mütləq ki, biz nə ödəyirsə onun borcuna çıxır. Əvvəllər onlara pulsuzdur deyilib, onlar az qala motopilləşdirdilər burada ki, ayaqlaşıb pulsuzdur. Sonradan sadəcə gələndə məlum oldu ki, bu keçmişdən qalıq, bəs bizə yüklənəcək. Ona görə biz indi 20 manat əldə edib işə qavranda tən yarısı borca gedir. Əgər kredit götürmüsənsə 5 manat, 1 manat daha gəlir onsuz 6 manat. 20 manatdan 4 manat işə pul qalır. Yox, yox, yox. Qəti şəkildə olmayıb ki, kimsə məndən əvvəl durub zəng eləsin, məni axtarsın. Mən artıq ölümcül vəziyyətə, ölümün astanasında artıq deyirəm ki, heç olmasa gedim icra hakimiyyətinə. Və yaxud, əgər rəisi görə bilsəm, bir replika ataram, heç ona da üzüm gəlmir, ona görə icra başçısının yanına gedirəm. O da bəzən olur, bəzən olmur. Olmayanda çox sağ olsun Mavini Rəşad Cəbrailov köməkli göstərir. Ancaq maksimum köməkli, yəni hər ayda yəni 50 manat gücləri çatır, yəni mənə kömək eləyə bilirlər, yəni mən getsəm. Dilək ki, o biz... Yəni, onun xarakteri... İanə kimi deyək də. Başa düşürəm. Yəni, həmin o iyanəni verən adam və yaxud adamlar və yaxud qrup hər nə, onları xarakterizə eləyən amillər çox önəmlidir mənim üçün. Ki, bizim prinsip cəhətdən yolumuz eyni, əqidəmiz eyni olmasa qəbul edə bilmirəm. Yəni, mənim prinsiplərimiz zidd adamdılarsa, milyon da versələr qəbul edə bilmirəm. Yo, qəti şəkildə, qətiyyən. Əksinə qarşı çıxır, hər kəs qarşı çıxır. Vasəsim narahatdır. Orada dava çünki çox olur, qonşuluqda. Söyüşlər bir qəpikdən filan söz atırlar. Ay, pişiyin yəsini mənim filan kəsim belə, belə, belə. Dözə bildiyim qədər dözürəm, dözməyəndə də partlayıram. Pişiklərə görə sakit olurum. Çox yaxşı olar, çox... Mən istəmirəm, yəni, sırf A'dan Z'yə yəni, bir şeylər istifadə edə biləcəyi bir yardım olsa çox yaxşı olar. Nömrəmi verə bilərsən? Nömrəm, əlbəttə verir. Bir zəhmət. 051-325-77-42. Qan sevməliyik, bizə sevmək yaraşır, axıra can sevməliyik. Gör, nə gözəl dəftərim var. Günəşin çöhrəsini xar elədiyi nifrətlə bu qaranlıq yerə sevməkdir, təkan sevməliyik. Anamızla atamız mən yaradıb sevməklə, haqqımız yoxdur edək ömrü ziyan sevməliyik.